Hər kəsə salam. Bu gün sizlerle fərqli şurda qazan kateti hazırlayacağıq. Bunun üçün ilk öncəl 2 ədəd orta ölçüdə olan soğanı rəndədən keçiririk. Rəndələyəcəyimiz soğanı soyarkən alt hissəsini çox nazik formada kəsin ki, yarpaqları rəndələyən zaman bir-birindən ayrılmasın. Rəndələdiyim soğanların suyunu sıxmaq üçün bu cür setkədən istifadə edəcəm. Soğanları setkənin üzərinə boşaldıb qaşıqla sıxıb suyun çıxardacam. Suyun sıxdığım soğanları ətin üzərinə əlavə edirəm. Burada təxmini 300-350 qram civarında ət var. Daha sonra ətin üzərinə 3 xörəyi qaşığı xariq qırıntıları, növbə ilə duz, qara istiot və yumurta əlavə edirəm. Daha sonra bunları yaxşıca yoğurmaq lazımdır. Əgər yaxşı yoğurmasaq, kotletimiz dağıla, açıla bilər. Daha sonra atək kotlet forması verirəm. Bu kotlet digərləri kimi nazik, yastı bir kotlet olmamalıdır. Biraz hündür, qalın kotletlər alınmalıdır. Bu ərzaqlarla cəmi 13 ədəd kotlet alınır. Kotletlər kənarda gözdəsin, keçək soğanları doğramağa. 2 ədəd orta ölçülü soğanı yeməklik kub formasında doğrayıram. Bunda sizlərə deyim ki, mən bu qazan kotletin əsasən qışda hazırlayıram, çünki içərisində bolluca tərəvəzə ehtiyac yoxdur. Doğradığım soğanları qazana əlavə edirəm. Daha sonra üzərinə bir az da zeytun yağı əlavə edib qovuracağam. Soğanlar qovrulana qədər isə məndə evdə bir ədəd şiirin bibəri var idi, onu da doğrayıb istifadə edəcəm. Amma mən əsasən bu yeməyə təzə tərəvəzlərdən istifadə etmirəm, çünki qış yeməyidir. Şirin bibərlərimizi də eyni qayda ilə soğanların ölçüsündə doğrayıram. Soğanlar qızarmağa başladığı zaman üzərinə şirin bibərlərin də əlavə edib bir az da şirin bibərlə qovururam. Daha sonra kartofları doğramağa keçirəm və bunu da sizlərə xatırlatmaq istədim ki, əgər videolarımı bəyənirsinizsə, like atmağı, kanalıma abunə olub mənə dəstək verməyi isə unutmayın. Videolarımızı sona qədər izləyib, yorum da yazmış olsanız, YouTube-dan çəkdiyim vəziyyətlərin qarşılığını almağıma kömək etmiş olarsınız. Keçək yeməyimizə kartofları gördüyünüz kimi böyük kartofları 6 hissəyə, balacaları isə 4 hissəyə bölürəm. Biraz da bibərlər soğanlarla qovrulduqdan sonra bunları qazanın dib hissəsinə yayıb, üzərindən kotletləri düzəcəm. Patletləri qazanın alt hissəsinə düzdükdən sonra üzərinə qapağını bağlayıb təxmini 5-10 dəqiqəyə qədər bişirirəm. Çox bişməyinə ehtiyacı yoxdur. Rəngləri bir az çöndükdən sonra digər üzlərinə çevirirəm. Daha sonra üzərinə yayda hazırladığım pomidor konservasından əlavə edəcəm. Aralıqlardakı boşluqlardan tökməyiniz məsləhətdir. Daha sonra isə üzərinə kartofların əlavə edəcəm. Kartofların qalın olanlarını aralardakı boşluqlara, nazik olanlarını isə üzərindən düzürəm. Son olaraq yemeyin duzunu və qara istiotunu səpib, son olaraq üzərinə çıxana qədər su əlavə edəcəm. Soyunu qaşığın köməyi ilə kənardan əlavə edirəm ki, kotletlərin üzərinə qəfil tökülüb kotletləri parçalamasın. Daha sonra ağzının qapağını bağlayıb bişməyin gözləyirəm. Və gördüyünüz kimi kotletlərimiz artıq bişib, servis edərkən üzərinə zövqə uyğun kişniş, şüyüd və yox da cəfərdən istifadə edə bilərsiniz. Mən cəfərni çox sevdiyim üçün ondan istifadə etdim. Kotletləri çox gözəl, çox yumşaq, üstəlik çox dadlıdır. Yeməyin az miqdarda sulu olması isə onun dadını 2 qat artırır. Sizi bilmirəm, mən quru kotltdən isə bu cür az sulu kotletləri daha çox sevirəm. Doğrudan da məsləhət gördüyüm bir yemək idi, hazırlayıb yeyəcək olan hər bir kəsə indidən ləzzət olsun.